Hamıya salam qaqalar. Bugün sizlərlə bir yerdə GTA San Andreas Baku mod necə yüklənir? Bu günləri sizə onu göstərəcəm. Deməli, birinci giririk Play Marketə. Daha axtarış yerinə yazırıq. Zarxiver. Bazarxiver. Burada bu proqramı yükləyirik. Bu proqramın erişim reddedildiyi datasını açmağın YouTube səhifəmdə paylaşmışam. Əvvəlki bir shorts videosu olaraq. Girib ona da baxıb dəstək ola bilərsiniz. Bunu yüklədikdən sonra giririk içinə və orada bütün dosyalara erişimi icazə verəndən sonra belə bir yer gəlir. Buradan Dovlanda basırıq. Mənim verdiyim dosyanı yükləyirsiniz. Bax bu. Bunun deməli bir dəfə üstünə basırsınız, bir dəfə. Buraya çıxart var burada. Bax ağardıramdı. Onu eləyəndən sonra belə bir dosya gəlir. Və bu dosyanı OGRX Maestro GTA San Andreas kimi gələcək. Məndə GTA kimi gəlib. Basırıq bir dəfə bunun üstünə. Bax burada GTA Baku, APK, BI, Ruzu, Hacks var. Bax bunu bir dəfə basılı saxlamırıq buna. Bir dəfə basırıq, quraşdır var. Buna basandan sonra paket yükləyici və burada məndə sizdə quraşdırın yazılacaq. Çünki siz yükləməmisiniz. Məndə güncəlləndir. Çünki mən yükləyib onu düzəltmişəm öz telefonumda. Ona görə burada ləğv edinə basırıq. Yəni siz basmırsınız, siz quraşdırına basırsınız. Ondan sonra oyun yüklənəndən sonra bax ən dəqiq yer budur. Bir dəfə oyunun içinə girirsiniz. Girsin. Burada sizdən icazə istəyəcək birinci. Tüm dosyalara erişim deyəcək. Ona birincisi icazə verəndən sonra sizi oyundan atır. Sonra təzədən girirsiniz, 3-4 saniyə gözləyirsiniz. Oyuna girməyəcək 3-4 saniyə. Ondan sonra oyuna girdikdən sonra orada yer gələcək. Bütün yəni fayllara icazə istəyəcək. Orada icazə verdikdən sonra dərhal oyundan çıxış edirsiniz. Ki asan da olsun sizin üçün, tez olması istəyirsə, da dataya vurursunuz. Yəni siz birinci OBB-ni eləyək. OBB yazılan yerə vurursunuz. Burada com.rockstar game GTA var. Buna basılı saxlayıb kopyalaya basırsınız. Buradan OBB yazısının üstünə basıb, yəni belə də çıxa bilərsiniz. Və yaxud bu 2 dənə nöqtəyə basıb 2 dəfə, 3 dəfə basandan sonra ana ekranımıza gəldik təzədən. Burada Android Unprotect var. Bax bu. Ağartdığım. Yəni. Bax bu var. Buna bir dəfə girdikdən sonra gəlirik. Bax burada OBB yazılan bir dənə yer var. OBB-ni OBB-yə, datanı dataya atırıq. OBB-nin üstünə basırıq. Sağ alt tərəfdə belə bir dəftər işarəsi var. Buna bir dəfə basandan sonra burada mən ləğvətə basıram. Siz bütün fayllara tərbiq edin, dəyişdirə basırsınız. Və sizdə bu olur. Bu olandan sonra artıq bizim bir mərhələmiz qalır. Basırıq GTA-nın üstünə və data. Bunu da eyni OBB kimi kopyalayırıq, yadlaşır və Android Unprotect. Bunu basırıq, dataya basırıq və bayaqki kimi sağ altdakı dəftər işarəsinə basandan sonra bütün fayllar dəyişdir. Mən indi ləğvədə basıram, amma siz o gözləyəsiniz. Yüklənəndən sonra sizin GTA-vız açılacaq. İndi necə açılır, onu gəlin sizə göstərim. Onda GTA-sa basırsınız, 3-4 saniyə gözləyirsiniz. Belə qalacaq. Ondan sonra bax, oyun açılır. Burada skin və yaxud skin up onlara basmırsınız. Offline-a basırsınız bir dəfə. Gözləyirsiniz. Bax, burada ekran gəldi. Məndə resume azad deyil. Siz start game, new game-ə basarsınız. Gözləyək. Daha buranı keçək. Belə oyunda atma olur. O da ki bir dəfə. Amma məndə olur. Çünki mən oyunun üstünə dosya yükləmişəm. Ona görə məndə oyundan atır. Ya, amma sizdə atmayacaq. Siz təzə yükləmişsiniz deyənə sizdə heç oyundan atma olmayacaq.
Ona yəni rahat arxamıza söykənib oynaya bilərsiniz. Yəni necə deyim? Bax məsələn mən də ata bilərəm, siz də atmayacaq. Narahat olmayın. Məsələn bax mən buradan o getdi açdım. Maşını seçmək üçün necə eləyəsiniz? Bax burada belə bir şey var, yumru. Bunun üstünə basandan sonra sağ lap altda belə bir qırmızı şey var. Onunla böyüdə bilərsiniz ekranı belə. Burada türk dilindədir, onu başa düşəsiniz nədir. Arabalara bir dəfə bax. Sonra bunu qırağa çəkər. Bax bir dəfə. Burada 400-dür. Üstə gəl. Basırıq bir dəfə. Arabayı seç. Hamısında belə arabayı seç. Arabayı seç. Belə istədiyiniz bax 07-dir. 07-ni 405-dir. 07 sürmək istəyəndə 405-ə basın bax. 07 açılır arkadaşlar. Basırsınız. Rahat özünüzün sürürsünüzlər. Mod menuda işlətmək belə idi. Siz də götürüb ekranı like edib kanala abunə olsanız biz də sevinərik. Ya bu oyunları biz pulsuz paylaşırıq. Sizdən bir dənə istədiyimiz bir abunədir, bir bəyənidir. Onu da inşallah atarsınız, like, abunə atarsınız. Sağ olun, salamat qalın.